bunu qeyd eləmək lazımdır. Yəni, Azərbaycan idman futbol tarixində bir ilk yaşandı. Bir xanım şərhçi olaraq, əsas şərhçi olaraq mən sizinlə tərəf müqavilə oldum. Eyni mikrofonu bölüşdü, eyni şərh mikrofonunu. Üzümə, yəni, texniki qüsurlar filan var idi və təbii ki, çatışmazlıqlar var idi, xətalar var idi. Buna görə təbii tamaşaçılardan, azarkeşlərdən üzr istəyirəm. Və bundan əlavə, əslində bunu çox Demə, qeyd edirlər ki, ilk olaraq, amma üçüncü şərhçi kimi, mən 2015-ci ildə şərh eləmişdim, sadəcə əsas şərhçi kimi olmamışdım. Mən Sport 24 az saytına, futbol presə, xüsusilə elə oyun vaxtı artıq yazdılar ki, biz sizdən müsahibə götürmək istəyirik. Futbol presə, İlçin Cəllova təşəkkür edirəm. Lentaz Səbuhi bəyə təşəkkür edirəm. Bir çox saytlar var idi ki, bu məsələni xüsusi qabaqlar təşəkkür edirəm. Səbuhi Məmmədli, hə. Məmmədli, bəli. Və təbii ki, sizə də təşəkkür edirəm. Maraqlı və xoş sözlər üçün bu mənə xüsusi motivasiya verir. Bu sadəcə sözlər deyildi, bunu biləsən. Təbii, tənqidlər də var. Tənqidlər olacaq. Təbii ki, biz nəticə çıxarmağa çalışacaq. Və daha çox diqqətimi cəlb eləyən nə oldu? Bizi Qarabağ azarkeşləri kimi təqdim elədilər. Yox, mən sənə deyim, çox maraqlıdır. Deməli, Neftçinin... Biz məncə orada neftçinin, heç bir komanda tərəf Neftçinin, Neftçinin səhifəsində Qarabağ azarkeşləri kimi gördüm. Qarabağın səhifəsində isə yazmışlar, iki Neftçilini çıxardıblar eyni anda oyuna. Çox maraqlıydı. Maraqlı fikirlər haçalanır. Yəni, bir siz azarkeşin fikirdir. Azarkeşin fikirdir, hörmətlə yanaşıram. Bəzən olur ki, komanda hansısa epizodu qaçırdanda, məğlub olanda, nəticədən narazı qalanda, haradasa hansısa bir məqam, hansısa bir söz türkiyəli qardaşlarımızın təbii ki, ona takılırlar, yəni ondan tuturlar və şəhərçidə günah görürlər. Adətən belə olur. Ya hakimdə, ya şəhərçidə. Yəni orada, məsələn, Neftçi azarkeşləri, Qarabağ azarkeşləri isə necə oldu ki, o penaltini dedin, penalti epizodu var idi, bir şübhəli epizod var idi. Digərləri, Neftçi hücum edəndə bəziləri yazmış ki, Neftçi hücum edəndə necə sevinirlər, Qarabağ hücum edəndə səsləri çıxmır. Yəni, bu tip yanaşmalar var idi, bu normaldır Səmrə. Yəni, onlara həqiqətən insanların fikrinə hörmətlə yanaşıram, hər bir fikir var, hər kəs də bilir. Yenə də mən mediyadan olan həmkarlarımı xüsusilə sizə təşəkkür edirəm, dəstək verdiyiniz üçün. Mənə də çox xoş idi, yenə də deyirəm, Azərbaycanda bu mənim şəxsi fikrimdir, bəyəndiyim iki şərhçi var, onlardan biri də sizsiniz.